Allah var eylesin baba. Bana Süleyman Bey, çok sağ ol. Allah sizi var eylesin. Hürmetli mensuplarım. Vagif. Hürmetli mensuplarım, Vagif canlı efirdedir bu güzel gün münasebetiyle. Saadet Hanım'la birlikte Vagif tebrik edin bu güzel mensup. Var olun Vagif, öpürüm seni, bağrıma basırım kardeş. Var olun kaval ellerinin kaymak olanlara. Biz de salamlayırız Mellim. Var olun. Hürmetli mensupları. Bir milleti yeryüzünden yok eləmək, silmək için onun ziyalısını götürmeyi bəs eləyir. Ondan sonra o millet dünyadan bir haber kimi istediğin semte sürükləyə bilərsən. Mən bugün bu məclisdə olan bir hanımın, bir ananın, bir kadının, bir müəllimənin əllərindən öpəcəm. Yasaman müəllimə. Xahiş edirəm. Buraya gelesin. Çok hoş edilir. Yok, siz öyle de göz alsınız. Lazım değil onu elemek. Gel ya sana bana. Yakışı, hoş edilir. 1970-71. Tədris ilində benim ellerimden tutup bana rəqəmləri, hərfləri yazdıran müəlliməmdir bu mənim. Onsuz olar mı? Mənim bu səhiyyəyə yetişməmdə sizin böyüməyiniz var. Mən ata anama nə qədər borçluyamsa o qədər də sizə borçluyam ki məni həyatda güzel bir vatandaş, güzel el oğlu, güzel bir insan yetiştirdiniz. Var olun. Bir günü, bir neçəllərin söhbəti de Azərbaycan televiziyasından müsahibə alırdı jurnalist. Şah İsmail Məlimdən mən yanaşı durmuşdum. Soruşdu ki, hansınız yaşlısınız? Dedim, mən riyaziyyəti çok pis olmuşam. 6-cı evde bana coğrafya dersini deyirdi. İndi hesabla gör hansımız. Yasaman müəllimənin yubileyini keçirdiyim məktəbdə mən belə güzgüdə biraz özümə baxdım, Yasaman müəlliməyə baxdım. Allah haqqı, fəxirlik eləmirəm, gözlərim kör olar. Amma fəxr elədim. Çünki yenə deyirəm ki, mənim həyatda nəyə nail olmuşamsa sizin hesabınıza olmuşam. Yaradan yaradı, verib pərveriş. Anam da, dayam da, bax bu dağdır mənim. O hələ cavandır, mən qocalmışam. Ağarıb saçlarım budur, ağdır mənim. Öpürəm məlumə sizi. Sizin simanızda, bu da Sarıya məlumanı, Güllü məlumanı, o cümlədən kim avlarını çəkə bilməz, tamıla qalma bulurdu. Kim bilər, bax bu ziyalı məlumanı, hər biri. Sizlərin qarşısında baş əyirəm. Siz hər günümüzü, her anımızı elin balaları için ağırttınız. Vaktınızı keçirdiniz. Dəqiqələrinizi, saniyelerinizi aldana aldana yaşadınız. Ama peşman değilsiniz. Çünkü Yasaman müəllimə məni kimi bir vətəndaş, bir oğul yetiştirdi bu dünyaya. Öpürəm seni müəllimə, bağırma basıram. O cümlədən sizləri buraya dəvət edirəm. Sizləri təbrik etdik. Ondan sonra bakacağım işin gelişine. Buyurun Allah. Fahir ediyorum senden ben de. Sen benim rehdiğim ağacın meyvesisin. Halal olsun sana. Sen ki bana böyle bir minnet koyarsın. Çok güzel okuttum. Ben bir defadan çok. Sen bir defadan. Sen. Ben de Bayram Yezrem'i Bayram Ağaç gününü tebrik ediyorum. Rahmet emrim öyle geliyor. Gözüm iki tane. Sana bütün emrim can sağlıyor. Hiç vakit keder kapını görmesin. Sağlıma dağılmasın. Var olun. Öpürüm üstünlerim. Bugün talih ile getirdi ki, demeli, ben bir neçel, indi Yasaman müəllimə artık məktəbdə dərs demir. Ama ben onunla bir məktəbdə işlədim. Ve hal-hazırda da işləyirəm. O cümlədən benim kollektivdən biri, Güllü müəllimə buradadır, Sarıya müəllimə, can sağlandırır.
hanımlar, size teşekkür ederim. Yine deyirəm, müəllimlərin kazancı ömrü boyu hansı dövrə geçsək də müəllimlər orta bab yaşayıblar. Demirəm ki, varlı və ya da dilənçi olublar. Amma qürurlu yaşayıblar. Çünki onlara qürur verən millətinin, xalqının, dövlətinin gələcəyini yetişdirdiyi insanlardır. Sizləri bağırıma basıram. Sizlərə var olun deyirəm. Buyurun, təbriklərinizi işləyik. Bir də təbrik edirəm, əmmi nəyə yığılmışıqsa da, hansı səbəbdən yığılmışıqsa da təbrik edirəm, əmmi yüz ömür arzulayıram. Bundan sonraki ömrünü sağlam ayaq üstə keçirməyi arzulayıram. Əliyar müəllim, çox sağ olun, müəllimlərə bu qədər qiymət verdiyinizə görə təşəkkür edirəm. Mən də əmmi ürəkdən təbrik edirəm. Bugün biz onun ad günlə, yübüleyinə 80 yaşına yığılmışıq. Gün o gün olsun, deyəsiz qeyd eləməz ki, onların ailə qurmasının 56 il dönümüdür. Gün o gün olsun, 80 illik yübüleylərinə həmin günlə yığlaq, birimizdə hamımız keçirək. Allah əmir sizə uzun ömür, dindən belə nə qədər yaşayacaqsın, sağlam ömür qismət eləsin, ya Rəbbim. Xanımınızla birlikdə. Çox sağ olun, çox var olun. Mən də Əliyar müəllim, sizə minnətdarlığımı bildirirəm, doğrudan da bu qədər müəllimlərə və müəllimələrə bu qədər qiymət verdiyinizə görə dövrümüzün ən gözəl, ən gözəl insanlarından birisiniz. Mən arzu edirəm ki, sizi kimi çavanlarımız sonradan yetişmiş olsunlar. Və Bayram babama uzun ömür can sağlığı arzulayıram. Öz xanımı ilə birlikdə arzu edirəm, bütün ailələrdə böyüklük olsun. Ataları, anaları belə sevindirmiş valideynlər olsun. Evlatlar yetişsin. Ata-analara qiymət verən balalar, evlatlar sağ olsun. Mən baba sizi öpürəm, sizə can sağlığı arzulayıram. Ürəyini istəyən qədər ailənlə birlikdə əsləri xoşbəxt görmək Allah bizlərə də qismət edəsin. Çox sağ olun, var olun. Var olun. Eltiqat, eltibar, olub sərsəri. Hörmət də yoxa çıxıb illərdən bəri. Siz ey məmləkətin müəllimləri, millət dərsi keçin o uşaqlara. Millət dərsi keçin o uşaqlara. Müəllim Allah sizi var eləsin. Bir müəllim kimi Qasım Əhmədə söz verək. Qal. Harun əyləşirdin? Məclisdədir. Qal, ay Qasım. Gəl görüm qonu, buraya yaxın gəl. Ay Qasım. Vaz məlum. O yaxın gəlin, qorxmayın, haşı qorxun, bir şey yoxdur. Gəlin, görün. Vaz məlum. Ay can. Yox, qonu. Elə durdunuz, elə bilir. Sənin qadın alın. Var olun, vaz məlum. Yəni, bir gün şah, bir nəfərin acığı tutur, qolunu kəstirir. Qolu kəsilən yavaş-yavaş çıxır, gedir. Gedir bazarın yanına çatanda bir qolu kəsib görür. Onu görəndə başını çiğinlə qoyur, başlayır ağlamağa. Şah çağırır, görə sənin qolun meydanda kəsilmişdi. Sən niyə getdin orada ağladın? Dedi, gözümü fırladım, gördüm, burada qolu kəsik yoxdur. Qol ağrısını kim biləcəkdir? Amma onu görən kimi ağlamağa başladım, o bilirdi. Biz müəllimlər bilirik ki, müəllim olmaq nə deməkdir. Mənim bir yaxın qohumlarımdan biri başladı ki, kəş 6-cı bazar gündə dərs olub. Dedim, bu nə yaxşı, balalarının oxumasını istəyir. Dedim, niyə? Dedi, əlindən bezmiş ki, məktəbə ötürməkdən ötürür. Buyurun. Mən bu günləri Bayram əmrinin yübləyini təbrik edirəm. Allah can sağlığını istəyir. Qoy 100 illiyini bir daha hamımız gəlmiş burada keçirmiş olaq. Amma xalamla bana var bir yerdə. Allah da Allah birbirindən əksi eləməsin. Can sağlığı arzu edirəm hamınızı. Təşəkkür edirəm mənim.
Yani yok düşüyor. Müəllim deyilən söhbət hamısı yalandır. Müəllim deyilən söhbət həyatdır. Həyat insanı öyrədir. Yaşayış insanı öyrədir. Müəllim savaddır, düzdür, ali təhsildir, amma ən gözəl müəllim bayram kişidir. Həyat öyrədəni heç kim öyrətmir. İnstitutun parta arxasında həyatı öyrətmirlər. Elmi öyrədirlər. Ancaq bizi imtihana çəkən həyatdır, bayram kişidir. Allah sana can sağlasın. Allah size ömür versin. Hayat yoldaşınızdan bir yerde. Allah size güzel babalar verir. Allah size güzel neveler verir. Allah size güzel dostlar verir. Güzel yerinde arsan verir. Bundan güzel hiç şey yoktur. Müellim ay buyur gidebilir. Ama hayatın dersini verebilmez. Hayatı yaşamak lazım. Hayatı dert etmek lazım. Hayatı adım adım dağların ucuğurlarında hareket etmek lazım. O hərəkət, o cığırlar səndən başqa gözəl bir insan yox. Allah hamımıza səbir versin, Allah hamımıza gözəllik versin. Mən Allahdan arzu edirəm ki, günlər olsun, nəvələr olsun, nəticələr olsun bayram üçün 100 illiyinə yığar, 120 illiyinə yığar. Müəllim deyilən bir şey bu, gözəl sözdür. Şübhəsiz ki, hər bir insanın müəllimi var. Çobanın da müəllimi olmalıdır. Müəllimin də müəllimi olmalıdır, həkimin də müəllimi olmalıdır. Şoferin də müəllimi olmalıdır. Allahımıza can sağlığı versin. Bayram üçün büyük yübüleydi. Ben buna can sağlığı arzulayıram. Onu isteyen şəxslər burada eləşiblər. Müğənnilərdir. İstədiyim müğənnilərdir. İstədiyim insanlardır. Hamısı gözəl insanlardır. Allah səni saxlasın. Allah səni qorusun. Allah səni balaların qorusun. Həm Allahdan bir arzum var. Səni qoruyan sənin həyat yoldaşın. Həmişə möhkəm olsun. Kişi qadın saxlayar. Mən demirəm pendiri dəri saxlayar. Ama kişiyi qadın saxlayar. Ne kadar qadın güclü de kişi o kadar sağlam. Allah'ımıza can sağlığı versin. Ben biraz çok danışım. Hamıza bilirim. Gözüm gözüm. Oh,
görsem dünya. Kimi yaşadırsam, kimi yadırsam dünya. Kimi ağladırsam, kimi güldürürsem dünya. Kimi yaşadırsam, kimi yadırsam dünya. Var cefa senin, yok vefa senin. Eşk olsun sənət yarına, eşk olsun bütün müəllimlərimizə, Allah sizi var eləsin. Var olun, hər birinizə can sağlıq arz edirəm. Bəli, məclis o zaman gözəldir ki, oraya yığışan insanların hamısı orada canından sıra çəkir. Bugün burada eləşən hər bir şəxsə təşəkkür edirəm. Bu gözəl məclisə Rafiq qardaşımızın dostu burada iştirak edir. Qaraçövdən gələn səhvləmirəmsə Rasimdir oğlanlar, deyilə mi? Qardaş, xoş gəlmişsiniz. Və sizinlə bərabər bu məclisdə iştirak edən Natil xanımı mən salamlayıram, xoş gəlmişsiniz deyirəm. Və bütün bu məclisə gələn insanlar, hər birinizin ailəsində xoş günlər olsun. Getdiyiniz yerlər şənliklər, toy məclisi, qayıtlığınız yerlər şadlıq olsun. Sizlərin hər birinə can sağlıq arz edirəm. İndi isə sizləri dəvət edəcəm buraya. İlk öncə təbriklərinizi eşidəcəyik, xoş arzularınızı eşidəcəyik. Ondan sonra məclisin əhalindən baxacaq. Buyurun, xahiş edirəm, yaxın gəlin. Qardaşımız xoş gəlib, səfa gətirib o gözəl yerindən. Qardaş, xoş gəlmişsiniz. Qaraçöp, böyük yüzü, böyük yüzü. Bizim... Natil xanım. Gəl, yaxın gəlin, xahiş edirəm. Sizlərə can sağlığı arz edirəm. Qaraçöp Qabal ellərinin böyük qardaşıdır. Biz həmişə ürəyimiz sizi ilə olub, fəxr edir, qürur duymuşuq. Allah sizlərə var olsun, o yerdə uymağa can sağlığı arz edirəm. Arz edirik ki, Qaraçöpdən çıxıb üzü Qabala və yaxud da hansı istiqamətə getsəniz də xoş nəqələrə, xoş olaqlara gəlirsiniz. Eləcə də dünyanın harasına naslanmıraq, Qaraçöpə kimləri dəvət edirsiniz? Belə gözəl günlərə dəvət edirsiniz. Təbriklərinizi istəyirəm. Bayram dayıya uzun ömür can sağ olun. Gün o gün olsun, yüz illiyini bir belə başlıca canlısı var. Çok sağ olun. Size teşekkür ederim. Burada iştirak için var olun derim. Bu şişlerimiz, bir gözler boş şişlerimiz. Bizim kardeşimizin eşkiler. Salıqdan qabaq bir mahnı oxudun dünya mahnısı. Mən ümumiyyətlə, anam məni bir oğul para doğubdur. Heç vaxtı sözü gələndə, yeri gələndə sözümü əsərgəməmişəm. Amma bir balaca səbr eləyə bildim. Kəsilib ehtibarım yoxdur inamım. Nə düşünüm, nə anlayım, nə anım. Qalım ayıbdır sabaha da cümanım. Boşalıq bir yondan dolan dünyadır. Qara dünya daha yalan dünyadır. Gədə qoyub bəzən şahın yerinə, film indirib qarışqanın belinə, qıfıl vurub neçəsinin dilinə, qaç haqqı oldu taram para,
dünyada, kara dünya daha yalan dünyada. Oğul saymır, tapdalayır atanı, saçını yolur, yumruklayır ananı, tanımıyor kandıranı, kananı, belə sersen, belə filan dünyada, kara dünya daha yalan dünyada. Gelmem böyle adamsan, değil mi? Gelmem gelmem, sağ ol. Ona göre, dün akşamdan her şeyden aziyet çeken bir adamsan. Hele sağ ol, sağ ol. Sağ ol, sağ ol. Ben kaldım ahırı. Sağ ol, sağ ol. Gel buraya, buraya. Ondan alacağız. Nerman, Allah canına sağ ol. Adaş, sağ ol. Vay Cuno Yunan, sana da 80 ilin keçisi. Biz de gelelim, orada yayacağız. Amin, amin. Canım sağ ol. Hemen böyle seyir işlerde dolum çek. Görüşeceğim. Sağ ol Nerman. Sağ ol. Öz sevdiğin insanlarla bir yerde, güzel bizim bu babamızla bir yerde, güzel özün ürəyində, qəlbində bilirsən kimləri sən sevirsən, kimləri atırsan. O insanlarla bir deyirsən, gözə sağlığın olsun. Mən istəyirəm bu sağlığı mən ürəyində. Nuş, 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 nuş. Ay can, ay can. Amin. Amin. Mat qoyandır həyatda bu. Çarəsiz mat qoyandır həyatda bu. Ömrümün bahar çiçeği, şerefim, şöhretim, şanımsan ana, müqəddəs adınla, xoş əməlinlə, keçmişim, gələcəyim, alımsan ana. Ömür bəxş eylədin, gün bəxş eylədin, həyat bəxş eylədin, dil bəxş eylədin, saadet bəxş eylədin, gül bəxş eylədin, çünki ürəyimsən, canımsan ana. Mənim də talidən bircə arzum var, məni öz arzuma çatdırsın ana. O oğlun əvərin cavan yaşından kəsib sənin ömrünə, calasın ana, calasın ana. Analarımızı alqışlayın, analarımızı. Adasan bunları. Hay ömrümüzün nəbzi kimi vurmağı, axşam sabah qulluğunda durmağı, hələ neçə-neçə toy məclisi vurmağı. Ana can, ayağım, güzelim ben.
Eşk olsun atalarımıza, analarımıza. Allah, sana bakın bacılara. Biz insanlar belə bir varlığıq. Bir şeyi itirənə qədər dəyərini bilmirik. İtirəndən sonra bilirik ki, bu lazımlıymış. Amma onu ondan sonra qaytarmaq çox çətin olur. Atam bu dünyadan köçəndən bəri arxasız, dayaqsız dağa dönmüşəm. Dayanıb bir yerdə büküb boynumu, qəlbi kövrək bir uşağa dönmüşəm. Həsrətin qəlbində dar tək dayanıb, qumlu səhralarda sanki yol çaşıb, bəzən sağa, gəh də sola dönmüşəm. Bütün atalara, analara ancaq sağlıqlar diləyirəm. Çalışın hər şeyin dəyərini vaxtında bilin. Yenə deyirəm, itirəndən sonra onu qaytarmaq çox-çox çətindir. Atalığı, analığı, qardaşlığı, bacılığı, qohumluğu hər şey yerində bilmək lazımdır. Biz bir şeyi dəqiq bilirik ki, bir gün bu dünyadan köçəcəyik. Amma onu bilmirik ki, hansı gün köçəcəyik. Onu bilmədiyimiz üçün də köçəcəyimiz günü yadımızda saxlayıb, bütün varlığımızı yaşatmalıyıq ki, köçəcək günümüz yadımızda qalsın. Bu gün bu gözəl məclisdə ailənin yaxınları, dostları, qohumları, cəncərləri, çünki belə məclislərdə adətən seçilir, ürək istəyən insanlar yığışırlar. Və bu gün burada iştirak edən ailənin yaxınları, əzizləri, o cümlədən Rafiqin həm dostu, həm kirvəsi, vəkil burada iştirak edir. Gəl görün vəkil, buraya yaxın gəl. Vəkil aşağıda həm də məni ilə qonşudur. Və mənim bildiyim məlumata görə vəkilin atasının da Bayram bəyi çox möhkəm bir dostluq əlaqələri var. Bilirsiniz, dostluqdan dostluq doğur. Onlardan doğulanlar yaxınlaşırlar, əlaqələrini möhkəmləndirirlər. Bugün mən sizlərə can sağlığı arzu edirəm. Bu ailədə nə qədər şənliklər olubdur, mən onların hamısını da iştirak eləmişəm və hər birində bəkilsəm başına olursam. Allah canına sağlıq versin. Bəli, budur yaxınlıq, budur doğmalıq, budur dostluq, budur kirvəlik, budur qohumluq. Sizə can sağlığı arzu edirəm. Öz varlığınızla, atanla, ananla, yaxınlarınla, əzizlərinlə, ailə əzizlərinlə birlikdə. Sənin təbrikini eşidək, ondan sonra sizin bütün nümayəndələrim var sizə. Bayram dayı, səni vəkilin adınla təbrik edirəm. Atasının adınla təbrik edirəm, çünki siz həm də dost olmuşsunuz. Sizlərə can sağlığı arzu edirəm. Bəli, dostluğun bəhrəsi ki, bugün kirvəli var, o kirvəliyin bəhrəsi ki, bugün yaxınlıq, şirinlik, meyvançılıq var. Gözləriniz aydın olsun. Bu yollarda sizə uğurlar diləyirəm. Bu kirvəli qohumluğunu, bu gələcək nəsillər işləsinlər. Sizlərin övdatları, nəvələr bu yolların davam etsinlər. Sizə uğurlar arzu edirəm. Və gözəl bir musiqi, musiqiləriniz. Var olun, bəli. Hoş gördüm. Ben de. Düşün hava çalsın kirvan.
Onların sağlığını qeyd edək. Hələ biz buradayıq. 9-a 5 dəqiqə qalma kimi buradayıq hamımız. Ondan sonra da karantin də öz göstərəndə ola bilər. Əliyar mənim köməkli ilə. Qeyd edir ki, məclisimizdə ailələrin yaxınları, ürəyi istəyən insanları buradadır. Bugün bu gözəl şənlikdə ailənin Gürcü millətindən olan qonaqları, nümayəndələri də var. Onlardan biri məclisi tərk elədi, işi ilə əlaqədar tez getdi. Zibiyat deyilən bir oğlandı, ona can sağlığı arzulayırıq. Bilirsiniz, Gürcü xalqı ilə Azərbaycan xalqı tarix boyu qonşuluq şəraitində yaşayıb. O cümlədən Gürcanda yaşayan elə bir Azərbaycanlı ailəsi yoxdur ki, Gürcü ailəsi ilə bir dostluq əlaqəsi qurmasın. Bugün bu ailə də həmin adət-ənənəyə sadiq qalıb burada otar öz ailəsi ilə iştirak edir. Dostluq elə bir şeydir ki, o nə sərhəd tanıyır, nə millət tanıyır. Mən arzu edirəm ki, hər iki xalqın görüşü həmişə dostluq şəraitində olsun. Mən onlara xoş gəldin deyirəm və ira tutmasanız onların başa düşəcəyi tərzdə də deyərdik ki, onlar söhbətin nədən getdiyini anlaya bilərdir. Həmxana qabalı. Gözü yürüstü könüm öbür zərəbə. Ay, içi trövdəri ya. Sakat iləşim, maç xorundu. Azərbaycan ilə ocaq şeydir. Eget ocağı ya, ararsa qorsun. Kart ilə ocağı da Megobrus qavşiləri kondurduqız. Amma ocağı zəmcik gidəyəm cəs sarı. Megobrus da eget rəmi yarı ya. İz, ars, erövrə və içiz. Ars, sazvar içiz. Megobrus, Gidelim ama buram. Gel diye hoş tıkanın. Mabirden eba. Çölü şey hatırayı gosul. Kayı sakmışı, tatlı başı, tabadı bir tıkayı işte korkunu yapışı. Ay çıkanı başı adam yani satmışı. Rasul cüz, mekman kapısı tıkayı süs. Ehla, zalent kol, tıkayanları çölü. Zeymi, verdi. Adım zeliyet. Meri albatı çekva çifne bak, ola teri çifne bak. Հայ խարը ջանքն է գալիք դա մերթվա դիտքից ծխլում է ճիշտ։
şu dakati kavuştu. Beni şöyle bir, şöyle şöyle bir daha böyle de bir çatar ya. Böyle adamı eskisi olup cam telo bas. Ben niye de basta sıkarımsa. Ben babam dakati kavuştu. Ben kavuştu. Şu kola beni şu hibiz daha şu sikaki sıfrazı şefetini kavuştu. Kavuştu. Bir daha madlı bambu bir kadut. Kansa kontrol bulatı. Kavuştu. Kola beni caliye bakıya. Kola beni caliye bulacağız da. Caliye mi kariyarız. Ben hemen kadut var. İde örtüsü dağın uçağı da kadın güzel. Karbeti kavuştu da cam telo. Treni megobroba itibar bayramit, treni bayramit, iş treni şuyuyor, mevkaf sami şuyuyor. Kartoni da eti yazıyor. Şemi bayram. Mertma, niz babu asın. Bas, bitkan sultatçılı, cam teloba, sikete, sikharoba. Koveli ve kargi razar sebop skoyanazı. Mertma dağlıcot, cam teloba moktetten namdila çağınıştet. Çün oryeri, kartöle bir de Azerbaycanlı vart da cümebi, vart cümebi, nam duyuyor. Tüfeni gamarcıyor bak, tüfeni gamarcıyor bak. O mertme sikete muhtet koyarız. Minnaşın sen salgır zelum, ne male male. Ama artık çek var. Namazıya sanat ve noşekin atman. Minnaşın sen salgır. Sahayeli dalıp beni durma, eylemle. Götür tozma
Biz geyredik ki bütün kohumlar, bütün yakınlar, azizler, azizler. Bugün ailenin burada çoklu sayıda kudaları iştara çevirirler. Şahsen benim güzel dostum, varlığım kadar varlığına hürmet elediğim, inandığım benim kardeşim Murat burada iştara çevirir. Murat'ın simasında ailenin bütün kudalarına can sağlığı arz edirəm. Bəli, budur qohumu, budur qudalar ki, hər bir işdə başda olmalıdırlar. Murad yaxın gəlir. Sizinlə bərabər ailənin bütün qudalarını mən burada görmək istəyirəm. Ailənin qudaları Muraddan başqa kim olur? Ay Rafiq, qudalardan kim var Murad'dan başa lan burada? Gelin yakın görün. Kudalar, ailenin kudaları yakın görün. Gel görün aydın daha, yakın görün. Kudalık kohumluğu aydın, yakın görün karşı evde. Kudalık kohumluğu öyle bir kohumluğdu ki o aile için her cür kaynayıp karışmış, yakınlaşmış bir kohumluğdu. Bu kohumluğun yollarında kudaların her bir tarafında can sağlığı arz edilir. Allah var eylesin deyirəm. Ve bugün bayram dayının 80 illik yubileyidir. Gün o gün olsun. Bütün kudalar öz aileleri, nəvələriyle birlikte bayram dayının 100 illik yubileyində canında iştirak eləsinler. Ay Hürzə. Hürzə. Ayla yakın gelin. Ama sonra növbəti bir sağlığımız olacaktı. Orada da bizim hacı başta olmaqla başka bir sağlığımız keçirəcəkdir. Ama bugün siz ailənin qudalarısınız. Sizlərə can sağlığı arz edirəm. Bayaq edirəm ki, qudalıq belə bir qohumluqdur ki, onun başka qohumluğundan fərqlənən cəhəti odur ki, o kadar yaxınlaşır, qaynayır qarşısı ki, seçilsən seçilmir, atılsan açılmır. Bu yolda sizə uğurlar diliyorum, can sağlığı arz edirəm. Təbriklərinizi, xoşarlarınızı eşitək, onun sonra baxacaq işin gelişine. Birinci təbrikimiz, sağlığımız, sözlü söhbətimiz gör Allah'ın ne kadar güzel insanı isə da Noruz bayramıdır, bayramdır. Bayramın dün 80 illiyidir. Mən hamımızın bayramını təbrik edirəm. Hamımızın Noruz bayramını təbrik edirəm. Bütün millətimizin, cəmatımızın Noruz bayramını təbrik edirəm. Onlar bana var, mənim lələm, mənim atam. Bayram kinin
80 ilini təbrik edirəm. Sağ ol atam. Allah canına dəyməsin. İndən belə bax 100 illərdə belə tərtənəli yeməkmək deyək. 100-cü ilədə ölməsən mənim özüm öldürürüm, sənin çəkişək toxumanı vurdurucum. Canı sağlam olsun, var ol, yaxşı olun ağrınıza. Sağ ol. Hörmətli sürəcələri, hörmətli ilmin ubamın gözəl insanları, hər vaxtınız xeyir olsun. Həmişə yüzünüzə açılan sabahlar xeyir olsun. Sizin hər birinizi büyükü bayram münasibəti ilə təbrik edirəm. Və bayram daima Allah ömür versin. 80 il bundan qabaq o dünyaya gəldi, öz atanasını sevindirdi və büyükü öz evlatlarını sevindirir. 80 illik yüzlərinə. Sizə həyatda can sağlığı, uzun ömür, xoşbəxtlik, həmişə sənin kölgən bu ailədə olmuş olsun. Öz həyat yoldaşınla, öz babalarınla, nəvələrinlə. Var ol, sağ ol. Cümal gələn şəhələ təbrik edən Bayram əmrini, Allah qalın 80 illik, 100 illik keçirdi, Allah bizə qısqın. Var, var, var. Mən mümkün edin, Bayram qədiri təbrik edirəm. 80 illik yox, bu 200 illik təbrik təntənlərə keçirdi, Allahlarla sınmaq olasın. Ayağoy olsun, ayaq olsun, sınmaq əlində. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Bu dediyiniz təbriklər üçün, deyəcəklər üçün, var olun, gözəl bir musiqi ilə meydan qudalarındır. Aşk olsun. Zəhmət olmasa da elə qabur. Mənə
sağ olun. Bugün bu güzel məclisimizdə bütün insanlar, bütün qonaqlar, bütün yaxınlar əzizdir. Bugün bu gözəl toy məclisinə, bu şənliyə, bu ad gününə, bu gözəl yığıncağa təşrif buyuran qonaqlarımızdan mən elə Məmməd başda olmaqla, ailənin yezdəsi Məmməd başda olmaqla İlqara, İlhama, Mehman da buradaydı mı? Yoxsa elə Mehmana da can sağlığı arzulayıram. Var olun. Elimizə, obamıza gəlişiniz həmişə gözəl günlərə, gözəl şadlıqlara düşsün. Qabal olun, qabal xalqı, qeyrətinizə qurban olun. Yad ölkədə, yad ellərdə cürətinizə qurban olun. Yollar uzaq, yollar çətin, addımlayın mətin mətin, qabal olun məmləkətin qüdrətinə qurban olun. Əziz dar, dostun yarım, doğru əhdin, düz ilqarın, qabalçaylı əliyarın millətinə qurban olun, millətinə qurban olun. Xoş gəlmişsiniz. Arz edirik ki, həmişə Qazaxıstandan üzü bəri doğma elimizə, odağınıza gələndə xoş günlərin sədasına, xoş günlərin sorağına gələsiniz. Gəldiyiniz yer şənliklər, şanlıqlar, qayıtınız yer toyməzlər olsun. Zövrəm, bağırma başına. Təbriklərinizi işidək, ondan sonra baxacaq işin gedişinə. Əli Ərmanım, çox sağ olun söz verdiyinə görə. Və mən öz sözümü demişəm, indi tamirlərin əvəzindən dəyişəm. Büyükü günü tamirlər burada yoxdur. Tamirlər də onu arz edir ki, atasına 100 illik gəlir, indi çata bilmədi. 100 illik burada tamam edib, ad günü keçirmək ona da qısmət edir.